öncə onu qeyd edək ki, kanalı erməni şərəfsizləri şikayət edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib. Şərh yazın ki, virtual müharibədə də onlara qalib gələk. 7 hərbi qulluqçumuz şəhid oldu, 10 yaralı var, rəsmi döyüşlərdə Azərbaycan ordusunun 7 hərbi qulluqçusu şəhid olub. Noyabrın 16-sında dövlət sərhədində Ermənistanın təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun aşağıda adları göstərilən hərbi qulluqçuları şəhid olub. Bizim media xəbər verir ki, Müdafiə Nazirliyi şəhid olan hərbçilərimizin adlarını açıqlayıb. Leytenant Niftəliyev Ümid Oruc oğlu Gizir Cabbarov, Orxan Hətəm oğlu müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Əliyev Natiq Yusif oğlu. Əskər Ağayev Elçin Mərifət oğlu əskər Əlizadə Elmin Samir oğlu əskər Əliyev Elçin Ramil oğlu əskər Xəlilov Murad Qalib oğlu. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçularımızın yaxınlarına dərin üzünlə başsağlığı verir və səbir diləyir. Döyüşlərdə 10 nəfər hərbi qulluqçumuz yaralanıb. Noyabrın 16-sı axşam saatlarından etibarən Azərbaycan-Ermənistan dövlət sərhədində vəziyyət sabitləşib. Ermənistanın dövlət sərhədində törətdiyi təxribat və hərbi avantura tam iflasa uğrayıb. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Ermənistanın Müdafiə Nazirliyi dündən Azərbaycan ilə sərhəddə baş vermiş hərbi toqquşma zamanı verdikləri itkilər barədə məlumat açıqlayıb. Noyabrın 17-si səhər saatlarına olan məlumata görə bir hərbçi ölüb, 13 hərbçi əsir düşüb, daha 24 hərbçinin taleyi barədə heç bir məlumat yoxdur. İtkin düşmüş hərbçilərin tapılması istiqamətində intensiv işlər aparılır. Məlumatda həmçinin iki hərbi postun Azərbaycanın nəzarətinə keçdiyi qeyd olunur.